Ben öten hafta ayın 19'u İçtimai Televizyon Fars Yakın Üniversitesi'ne öz namzerliğimi irade sunmuşam. Namzerliğimi irade sunmakta məqsəd oydu ki, seçkidə qalib gəlsəm, İçtimai Televizyon həqiqətən də İçtimai marallara xidmət etmək, yönəltmək məqsədi daşıyırdı. Ötən həftə 5-ci gün sənədləri verdim. 1-ci gün mənə iş günün sonunda zəng vurublar. Səhər 18:35-də Toğrul adlı şəxs Milli Televiziya və Radio Yayın Şurasından və bildiriblər ki, seçki təyin olunubdur. Ayın 23-nə və dəvət ediblər saat 15:00-a seçkidə iştirak üçün. Seçki yerində Milli Televiziya və Radio Yayın Şurasının binasını göstərilir ki, orada iclas zalında həmin seçkilər keçiriləcək. Mən deyərdim ki, bu proses seçki prosesi deyildi. Faktiki olaraq bu qabaqçadan hazırlanmış bir qurama, bir şov idi. Lakin çalışacağım şəxsi və subyektiv fikirlərimə çox varmadan daha çox hüquqi pozuntularda diqqətimi saxlayım. Dünən siz bilirsiniz ki, bir qurum media hüquqları institutu bəyanat verib bu məsələlərlə bağlı. Mən özüm də bir neçə kütləvi informasiya vasitəsində ilkin yanaşmamı açıqlamışam. İclas zamanı mən bildirmişəm ki, nəticələri əgər seçki bugün keçiriləcəksə, onları legitim saymayacağım. Mən öncədən də bildirmişdim ki, seçki başqa bir vaxta keçirilməsin. Əsas argumentim olur ki, artıq 5-ci gün, yəni hətta sənədlərin qəbulu bitməmişdən öncə və namizədlərin adları bəlli olmadıqda mətbuatda dərc olunmuşdu kifayət qədər çoxlu məqalələr və informasiyalar ki, Cəmil Quliyev hakimiyyət tərəfindən bura təyin olunur. Hətta belə seçilməyib. Ən böyük pozuntulardan biri isə say komissiyasının fəaliyyəti idi. Nuşirəvan Məhərrəmli və onunla başqa düşərgədə olan faktiki olaraq ondan müstəqil sayılmalı bir şəxs. Yayın Şurasının sədri Cahangir Məmmədli. Bu şəxslər yeni qayda icad ediblər. Deyiblər ki, gəlin bir nəfər Yayın Şurasının üzvü bir nəfər namizədə yox, iki nəfərə səs verə bilsin. Və Azərbaycan tarixində elə deyilir, bir namizədə biz görmüşük ki, misal üçün, bələdiyyə seçkilərində 16 namizəd olanda 16 nəfərə səs vermək olar. Və yaxud bu 16 nəfərdən 8 nəfərinə səs verə bilərsin, o birisilərə səs verə bilməzsin. Amma bir nəfərə iki nəfərin səs verməsi bu ən azı riyazi absurd deməkdir.